İki növ alman var. Simirinka və palmet. Bunları yarı bölürəm. Bığlarını və quyruqlarını qopardıram. Kəsirəm bıçaqla. Və içinə qalqın sərildi. Bir listin içinə kəsi yeri ilə aşağı düzürəm. Belə. Sobam 180 dərəcəyə qədər isidilib. Almaları kəsik tərəfi ilə qalqanın üzərinə düzüb göndəririk sobaya pişməyə. Soba alt-üst konveksiya ilə havalandırma ilə qoşulub. Almalarımız hazırdır. Mən indi blenderdan keçirəcəm. Siz isə istəyirsiniz, həmən sitadan keçirin, süzgəçdən keçirin. Görürsünüz, hələ buğ çıxır, istidir. Onu da qeyd edim ki, yarım saat pişdi. 180 dərəcədə. İndi süzgəçdən keçirəcəyik. Püremiz hazırdır. Çox gözəl alındı və konsistensiyası da çox qəşəngdir. Görürsünüz, qaşıq hətta durur. Yəni, bunu artıq pişirməyə ehtiyac yoxdur. Dadı da almamız turşa şirinidir, yəni dadı da çox gözəldir. Nə limon duzuna ehtiyacımız var, nə şəkər tozuna. Bu pürenin bir hissəsindən alma pastilası hazırlayacağım. Qalanı da bu cür qablarda dondurucuda saxlayacağım. Əlimin altında ehtiyac olanda zifir hazırlamaq üçün. Bir də hazırlıq görməyim. Hazırlığımız tamamlandı. Bu konteynerlar dondurucuya gedəcək. Oktyabrın 2-si alma püresi 400 qram